Valideynə hörmət haqqında. Bir kişi Rəsulallahdan soruşdu: Valideynin övlad üzərində haqqı nədən ibarətdir? Peyğəmbər buyurdu: Onlar sənin cənnətin və cəhənnəmindir. Heç bir ata övladına gözəl tərbiyədən qiymətli hədiyyə verə bilməz. Allahın rizası valideynin rizası ilə, Allahın qəzəbi də valideynin qəzəbi ilədir. Ömrünün uzanmasını və ruzisinin artmasını istəyən kəs valideyninə ehtiram etsin, qohumlarını yoxlasın. Ata-ananıza ehtiram edin ki, övladlarınız da sizə hörmət qoysunlar. Həyalı və namuslu olun ki, qadınlarınız da həyalı və namuslu olsunlar. Bir nəfər Rəsulallahın yanına gəlib soruşdu: Ya Peyğəmbər, mən kimə daha çox yaxşılıq etməliyəm? Cavab verdi: Anana. O adam soruşdu: Sonra kimə? Peyğəmbər buyurdu: Anana. Həmin adam yenə soruşdu: Sonra kimə? Peyğəmbər yenə anana dedi. O adam bir də: Bəs sonra kimə soruşduqda Rəsul Əkrəm buyurdu: Sonra atana. Bir nəfər Rəsulallahın yanına gəlib dedi: Mən cihad etmək istəyirəm, amma buna gücüm çatmır. Peyğəmbər soruşdu: Valideynlərindən sağ olan varmı? O adam: Anam var dedi. Peyğəmbər həzrətləri buyurdu: Onun qulluğunda durmaqla Allahın huzuruna yetiş. Bunu etsən həm həc və ümrə ziyarəti, həm də cihad etmiş olarsan. Atası öldükdən sonra onu yoxlamaq istəyən kimsə, qoy atasının dostları ilə əlaqə saxlasın. Ataya itayət, Allaha itayət. Ataya üsyan, Allaha qarşı üsyan deməkdir. Xeyir, bərəkət qocalardadır. 3 duanın qəbul olacağına şübhə yoxdur: məzlumun duası, qonağın duası və ata-ananın övladına etdiyi dua.